Vətən qulluğuna gedən bütün əsgərlərimizi Allah canını sağ eləsin, ömrünü uzun eləsin, sağ, salamat, vətənin keşiyində durub, onun qulluğunu çəkib, ailələrinin, evlərinin, işlərinin yanına sağ-salamat gəlsinlər. Amin, sağ olun. Qardaşım İlhamın belə bir şeiri var. Allah canını sağ eləsin. İndi xəstədir, Bakıda Allah şəfa versin. əməliyyat keçirdi. Sağ olun. Yazır ki, olan gündən özü boyda sevmişdi. Atıya dağ boyda, ürəkdi oğul. Şərəfli ömürdür, fərəhdir valla. Arxadır, dayaqdır, köməkdir oğul. Ömür bir karvandır, dayanmır bir an. Əbədi qalmayıb bu cahanda can. Atalar dünyasını dəyişən zaman ailənin atası deməkdir oğul. İlham, dərzinlik qəlbini əyər. Oğlun böyüyübdür, ər olubdur, ər. Ürəklə əskəri xidmətə göndər. Vətənə dar gündə gərəkdir oğul. Allah bütün oğulların canını sağ eləsin, ömürləri uzun olsun. Amin, amin, amin. Allah onlara can sağlığı, uzun ömür versin. Sağ Sağ ol. olun, sağ olun. Sağ ol. İlhama şəfa versin. Sağ ol, sağ ol. Əskərlərin şərəfinə. Sağ olun. Allah canlarını sağ eləsin, Sağ ol. vətəni qoruyurlar. Sağ olun. Onların sayəsində biz burada sakit oturmuşuq. Allah şəhidlərə rəhmət eləsin, qazilərə can sağlığı versin. Allah bu dünyanı əmin-amanlıq eləsin, müharibə olmasın, anaların göz yaşı